1988-ci ildə Ümumdünya Səhiyyə Təşkilatı Assambleyasının 42-ci sesiyasında verilən qərara əsasən, mayın 31-i Ümumdünya Tütünlə Mübarizə günü kimi qeyd edilməyə başlayır. Bugünün təsis edilməsində əsas məqsəd tütündən istifadənin sağlamlığa vurduğu zərərə diqqət çəkmək və tütün istehlakından istifadəyə qarşı effektiv mübarizə aparmaqdır. Statistikaya görə hər il dünyada 8 milyon nəfər tütünün qurbanı olur. Tütündən istifadə eyni zamanda ürək damar, ağciyər və onkoloji xəstəliklərə yol açır. Azərbaycanda 2017-ci il dekabrın 1-i tütün məmulatlarının istifadəsinin məhdudlaşdırılması haqqında qərar qəbul edilib.